Salam aleyküm kardeş. 26 dekabr değil mi? 26 dekabr Hacı Kərbəlayında qoyun satılır. Balalları, boğazları, hamısı bunlardır kardeş. İvan en aşağı bak, yerini bak belə açıb. Görürsünüz bir-bir. Başlarına bakın, hamısı hamısı cavan heyvandır. Allah özü hər kim asa kardeş, xeyir versin. Heyvanlarımız bunlardır. Qoşlar da bunlar, bozkara qoşlardır. Allah özü hər kim asa yenə deyirəm, xeyrim versin. Hər kim istəsə qardaş, zəhv vuruf gəlib ala bilər. Hissə də satılır, kom da satılır. Like eləyib, abunə olmağı xahiş edirəm, unutmayın. Hər kim barmaqlasa Allah onun balasını saxlasın. Barmaqla da qardaş, səndən nə gedir orada? Deməli, heyvan 300 başdır. Heyvan 200 dənəsinin ağzında quzu kişi var. Qalan 100 dənəsinin yoxdur. 3 də doğub, 4 də doğub, 5 də doğub. Amma 200-ün ağzında var quzu dişi. Qoşlar da bunlardır. Hərəsi bir kürək vurur. Baxın, quzu dişləri ağzında. Səpirtmək, qurt qulaq. Hamısı da sort heyvandır. Allah özü. Bax, quzular da belə quzulardır. Maşallah olsun. Bax, şişəklər qardaş. Hamısı. Kimə nə qədər lazımdır, kim nə qədər istəyirsə. Hamısı bax, görürsünüz, boz kərələrdir qardaş. Kimə nə qədər lazımdır, kim nə qədər istəyirsə seçib də ala bilər, kom da ala bilər. Əlaqə nömrəm səhifədə var. Öz şəxsi nömrəmdir. Heyvan Yevlağın Malbina kəndindədir. 300 baş heyvandır, satılır. Hər kim istəsə qardaş, gəlib ala bilər. Hər kim alsa Allah ona xeyir versin. Gəl də deyirəm, heyvan məcburiyyə deyil ki, kom alasan. Sana 100-ü lazımdır, 50-si lazımdır, o da satılır. Hər nə qədər istəsən. Heyvanımız da bunlardır qardaş. Hər kim istəsə zəng eləyib gəlib ala bilər. Allah özü hər kim olsa xeyir versin. Xahiş edirəm, abunə olub like eləməyi unutmayın, zəhmət olmasa. Hal-hazırda qardaş, qoyun şaqqaşaq doğur. Bax, xırda quzular da var, indi açıram, bax. Qomlar şişəkdə balalayıb. Quzular da ki. Burada da. Burada var. Burada var. Doğur. Balacalar bunlar. Bir yekə quzular buradadır qardaş. Dünən bir doğur. Qarı içərlə buraxmırıq. Hər kim almaq istəsə Allah özü xeyir versin. Abunə olub like eləməyi unutmayın. 26 dekabrda bugün çəkirik, 27 dekabrda buraxacağıq efirə. Çox sağ olun, təşəkkür qardaş, var olun.